sene çevrildi bakışlarınız, kanlı seçilerden akışlarınız, güllere gark olmuş baştaşlarınız, namusun gayreti taşı şehitler. Her şeyden alalım. Bir daha her birinize gururlu yaşayan çalışacağım. Alın, ayağa dur. Düşman o bizim televizyalarda şahitli analarımızı ağlayan oturan görmesin. Koy gururlu görsün. Ne de ki biz gururlu galip kaldık. Koy namert düşman bizi ağlayan görmesin. Koy görsünler ki ne de gururlu kaldık. Görsünler ki şahitlerimizle böyle gururlu rastlar edilir. Allah'ım merhaba. Allah səbir versin anamıza da. İcazə verin mən hər birinizin səbirlərinizin tərəfinə. Salam oldunuz, azadlıq odunuz. İcazə verin mən şəhidimizin şərəfinə çiçək bir şey edeyim. Sevindi Qarabağ, güldü Qarabağ. Ana vatəni ilə bərk qucaqlaşıb, sevindi Qarabağ, yurdu Qarabağ. Budur, hər ağacı tumurçuqlaşıb, dağları çəməndir, yurdu Qarabağ. Həsrətli günləri yetirib sona, igidlik daşqanı yazdı Qarabağ. Qış vaxtı girərək alan vandona, yenicə gül açmış, yazdı Qarabağ. Qarabağ atları kişnəyib durub, cıdırın düzündə gəzmək istəmir. Yaş döküb sevincdən boynunu vurub, o karı bülbülü əzmək istəmir. Çayları, gölləri olub tutduru. O saf suyundan düşməmiz için uzun bir həsrətdən olmuşdu quru. İndi isə bol axır köçməmiz için. Sanki toy libasın geyib Qarabağ. Əzizin gözləyir açıb qucağın. Nəzirlər, qurbanlar deyib Qarabağ. Tutubdur əlində iki bıçağın. Sən bizi bağışla gözəl Qarabağ. Biz səni tək qoyduq düşmən əlində. Bak budur, yeniden biz kaydarak seni hılas ettik tanklar belinde. Yumruk için birleşmişiz. Milli kimliğimiz var, milli birliğimiz var. Bu milli kimliği, bu milli birliği bizi daha kudretli Azerbaycan'a aparacak. Daha büyük Azerbaycan'a aparacak. Yaşasın kudretli halkımız. Yaşasın demir yumruğu müzeffer serkerdemiz. Allah bütün şehirlerimize rahmet eylesin. Allah halkımıza güc versin. Vatan uğrunda elinde silah dövüşen bütün ikidlerimize gələcəkdə möhkəm can sağlığı arzulayıram. Bu igidlər yaşadıqca, bu xalq yaşadıqca bu vətən basman deyil. Bu vətənin sərhədlərinə heç bir düşmən yaxınlaşa bilməz. Yaşasın yenə xalqımız, yaşasın düşmənin bayrağımız. Amin. Allah razı olsun.